TikTok'da yayılan video maraq doğurub. Video çəkmək üçün avtomobili ilə drift etməyə çalışan qız qəza törədib. Bakının Sabunçu rayonunda keçmiş arvadı tərəfindən döyülən kişi xəstəxanaya yerləşdirilib. Yeni Ramana qəsəbəsində boşanmış həyat yoldaşı ilə eyni evdə yaşayan 1982-ci il təvəllüdlü Mahmudov Beyrub Xurşudoğlu keçmiş həyat yoldaşı Mahmudova Ceyhunə İmdad qızı tərəfindən döyülərək müxtəlif dərəcəli bədən xəsarətləri alıb. O xəstəxanaya çatdırılıb və həkim nəzarətinə götürülüb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin əməkdaşı polis mayoru Anar Qafarov bildirib ki, 12 avqust 2023-cü il tarixində Sabunçu rayonu Ramana qəsəbəsində yaşayan Mahmudov Beyrut Xurşudoğlunun Sabunçu rayon polis idarəsinin 12-ci polis şöbəsinə müraciəti daxil olub. Həmin şəxs yaşadıqları evdə həyat yoldaşının ona boyun nahiyəsinə xəsarət yetirib boğmaq istəməsi barədə məlumat verib. Faktla əlaqədar şöbədə təhqiqat araşdırmaları başlanılıb, müvafiq ekspertizalar təyin edilib, araşdırma aparılır.